Paytaxt küçələrində tez-tez ət və ət məhsullarının satışını görürük. Əgər nəzərə alsaq ki, hava artıq sinməyə doğru gedir, bu kimi məhsullardan istifadə daha da təhlükəli ola bilər. Məsələ ilə bağlı əməkdaşımız Səbinə Şükürovanın hazırladığı sujeti təqdim edirik. Açıq havada ət və ət məhsullarının satışı. Bu məhsulların tərkibinin necə olması bir yana adicə satış şəraiti belə qəbul olunmazdı. Bu məhsulları satan da, satdıran da yəqin ki bunu başa düşür. Elə bu səbəbdən də çəkiliş qrupumuzu görən kimi yaymağa çalışdılar. Belə şəraitdə olan satışın insanlar arasında zəhərlənmə hallarını yarada biləcəyi təhlükəsi barədə soruşduqda bunun özünün də bildiyini hiss etmək olur. Əlimi kameraya vurma. Təəssüf ki, insanların sağlamlığını təkcə bu məhsullar təhlükə altına qoymur. Bu siyahıda süd məhsulları, dırnaq arası kənd toyuğu və ət də var. Məsələyə istehlakçıların da münasibətini öyrəndik. Heç bir məhsulları almıram, heç kimə də rəva bilmirəm. Nəyə görə? Çünki gigiyeniya düzgün deyil, nə bilim, bilmirik də bunun tərkibi nədən ibarətdir. Hər şeyin təzəsin. Nə bilim, üstündə peçatı, rəqəmsal olsa daha gözəl olar. Ət məhsullarının küçədə satışına çox pis baxıram, çünki onlar müəyyən yoxlanışlardan keçməlidir, müəyyən nəzarət altında olmalıdır, yəni onların istifadə müddəti var, istifadə şəraiti var, bütün bunlar hamısı nəzərə alınmalıdır. Ona görə də çox pis baxıram, heç vaxt da almıram. Məsələ ilə bağlı Qida Təhlükəsizliyi Agentliyindən bildirildi ki, qurum rəsmi şəkildə satışı həyata keçirilən məhsullarla bağlı mütəmadi tədbirlər görür. Tez xarab olan ət və ət məhsullarının küçə satışının qarşısını almaq üçün də qurum öz imkanlarından istifadə edir. Həmin məhsulların üzərində istehsalçısı, istehsal olunan məhsulun tarixi və son istifadə tarixi, məhsulun tərkibi barədə məlumatlar konkret qeyd olunmalıdır. Etiketlənməsi və qablaşdırılması qeyd olunan tələblərə uyğun olmayan məhsullar, o cümlədən müvafiq müşahidə edici sənədləri olmayan belə məhsullar ticarət dövriyyəsindən çıxarılaraq həmin sahibkar subyektləri barəsində icrası məcbur göstərişlər verilir. Belə olan halda küçələrdə eyni satışın təkrar-təkrar davam etməsinin səbəbinə gəlincə isə agentlikdən bildirildi ki, açıq havada gizlincə satılan məhsullar küçə ticarətinə aid olduğundan burada digər qurumlar məsələyə müdaxilə etməlidir. Məsələ ilə bağlı bu kimi ticarətin qarşısını almaq səlahiyyəti olan Daxili İşlər Nazirliyinin də mövqeyini öyrəndik. Ümumiyyətlə, ticarət müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən olunmuş yerlərdə aparılmalıdır. Əgər həmin yerdə aparılmırsa, bu artıq qanunvericiliyə əsasən qanunsuz küçə ticarəti hesab olunur və bu inzibati xəta sayılır. Eləcə də İnzibati Xətalar Məcəlləsinin 454-cü maddəsində bu fəaliyyətlə məşğul olmağa görə cərimə nəzərə tutulmuşdur, 80 manat məbləğində və həmin şəxslərə qarşı polis əməkdaşları tərəfindən mütəmadi olaraq tədbirlər həyata keçirilir və həmin şəxslər müəyyən olunaraq məsuliyyətə cəlb olunurlar. Bütün bunlara baxmayaraq görünən odur ki, insan sağlamlığına təhlükə yarada biləcək məhsulların küçə ticarəti davam edir. Tədbirlərin lazımi nəticə verdiyini isə deyə bilmərik. Əgər belə olmasaydı, bu kimi məhsulların paytaxtın müxtəlif ərazilərində gecə-gündüz satışı mümkün olmazdı.